Alimlə abidin fərqini. Həmişə yəni iblisin yanına şeytanlar gəlirlər. Bilər ki, nəyə görə alim öləndə kədərlənirsən, cahil öləndə yəni kədərlənmirsən. Deyir ki, çünki o abidə, yəni o cahil abidə ona ibadəti fayda vermir çox da. Gərək elmli olsun, alim olsun. Deyir ki, nəyə görə? Deyir, gedin soruşun, deyir, sual verəcəm sizə. Gedin soruşun ki, hər şey Allah yaradı, Allah kim yaradı? Gəlir abidin yanına, deyirlər ki, hər şey Allah yaradı, deyir, Allah kim yaradı? Bilmir. Gəlirlər, deyirsə, deyirlər, o dedi ki, bilmirəm. Deyir, görürsünüz, ibadət ona fayda verməyir. Gedin alimdən soruşun. Gəlir alimin yanına, deyirlər, hər şey Allah yaradı, biz Allah kim yaradı? Deyir ki, Allahın yaranmağı müstəhildir, mümkün deyil. Çünki o yaradandır, yaranmayıb ki o. Məxluq deyir ki, ləm yəlid və ləm yuləd. Nə doğmayıb, nə də doğmayıb, aydın mı? Bax, bəsit cavab verir. Ki, mümkünsüzdür onu. Əl-əvvəl vəl-əxir. Həmişə olub. Elə bir vaxt olmayıb ki, o vaxtı, yəni Allah təala ondan sonra mövcud olsun. Aydın mı? Ağıllar qəbul etsə də elə məsələ. Aydın mı? Deyir ki, Allah mümkünsüzdür yəni yaranmağı. Allah yaranmayıb. Yaranan nədir? Məxluqdur, bu məxluqdur, bu xaliqdir. Aydın mı? İndi gəlirlər şeytana, deyir, şeytanı gördünüz. Nəyə görə mən alim öləndə sevinirəm? Ona görə kim ki elmlidir, o öləndə şeytan sevinir həqiqətən. Deyir, getdi bir dənə elmlidir.